Narkomaniya. Boşanmaların əsas səbəblərindən birisi də narkomaniyadır. Narkomanlar yəni bir yerə yığışdıqda isə onlar açıq mənada, açığın deyəndir, nə bu studiyada yığışmır, nə kinota, teatrda yığışmır, nə kiminsə evində. Ailə tərbiyəsi. Oğlu ata tərbiyə eləyər, qızı ana tərbiyə eləyər. Elə valideyn var ki, elə uşağın hər hərəkətinə mütləq irad tutur. Döyə-döyə kimsə oxutmaq olmaz. Döyə-döyə kimsə işlətmək olmaz. Müxtəlif xəstəliklər. Sinir sisteminin tipindən asılı olaraq kimdəsə depressiya yaranır, kimdəsə depressiya yaranmır. Bu bir xəstəlikdir, ona görə orada mütəxəssisə müraciət lazımdır. Gənclərin problemi. Normal gənclik dövründə insanlar öz artıq sərbəstliyi verilməlidir. Azərbaycan kişidir. Kişi olaraq da qalacaqdır. Söz yaradıcılığımız gör nə qədər zəngindir. İnternet qızları, Dubai qadınları. Fal və cadunun cəmiyyətə təsiri. İslam dinində fala baxmaq və ya baxdırmaq çox böyük günahdır, qadağandır. Əgər biz evlatlarımıza Allah qorxusunu verə bilmişiksə, yerdə qalan hər şey düzələr. Bütün bu problemlər Panorama Talk Show-sunda müzakirə olundu.